Hər vaxtınız xeyir, dəyərli izləyicilər. 28 may metrosunun ikinci çıxışının düz yanından salamlayırıq sizi və bu ərazinin ən premium binasında 28 rezidensidə bir otaqdan 2 otağa ideal şəkildə düzəldilmiş 51 kvadrat ölçülü, sənədi çıxarışı olan və tam əşyalı və texnikalı bir mənzil təqdim edəcəyik sizə. Giriş qapımızdan daxil olduq mənzilə. Giriş qapısından girdikdə sağda belə bir pufikli asılqanlıq, sol istiqamətdə isə girişdən solda isə belə bir ayaqqabılıq və pufik və dekorativ bir güzgü quraşdırılıb. Gramofon çıxışlarına qədər hər şey nəzərə alınıb. Divarlar dekorativ boyadır, Venesianka növü olan məxməri tekstura ilə işlənib. Giriş qapısından sağda girdikdə mənzilin bir sanuzeli var, burada yerləşdirilib. Məhz həmən sanuzeldir. Daha sonra qonaq otağı, burada isə mənzilin yataq otağı yerləşir. İlk öncə başlayıram qonaq otağından. Binanı tanıyanlar bilir. Bu ərazinin ən premium binasıdır. Geniş həyətyanı sahə, uşaq meydançası, stadionu, 3 mərtəbəli yeraltı qarajı, hər şeyi yüksək səviyyədə təchiz edilmiş premium binadır. Və qonaq otağını görməkdəsiz, belə bir 6 nəfərlik yemək masası yerləşdirilib, açıla bilir bu bir masadır. Və burada Rigerin sağ istiqamətində belə bir girinti olub. Həmən girinti məhz belə bir aksesuarlıqla, əla bir mebellə təchiz edilib. Güzgü işləmədi demək olar. Daha geniş göstərir qonaq otağını. Burada bir lodja tipli balkonu var. Kiçik ölçülü balkondur. Binanın həyətyanı sahəsinə baxış açılır. Elə buradan da təqdim edəcəm sizə binanın həyətyanı sahəsini. Kifayət qədər rahat dayanıla biləcək bir ölçüdə balkondur. Geniş balkon isə yataq otağından daxil olmaq olur. Oranı da təqdim edəcəm. Binanın fasadı qranitlə işlənmiş, yüksək keyfiyyətli olan bir fasadı var. Həyətyanı sahəsinin səliqəsini və gözəlliyini görürsünüz. Resetkaları, uşaq meydançası, hər şey tam olaraq mühafizə sisteminə qədər tam olaraq təchiz edilmiş bir binadır. İndi isə qonaq otağının digər hissələrini təqdim edeyim sizə. Döşəmədə əla növ bambuk parketdən istifadə edilib. Xol və mətbəx hissədə döşəmə qranitli döşəmədir. Sanuzeldə də həmçinin, otaqlarda isə əla növ parketdən istifadə edilib. TV-yə qədər böyük ölçülü bir TV yerləşdirilib. 2 otağa düzəlmə məhz mətbəxin qonaq otağının baş istiqamətində yerləşdirilib. Belə bir yumşaq mebel dəsti jurnalin içinə qədər qoyulub. Mətbəx mebellə kifayət qədər geniş ölçülü bir mebel yığılıb, tam boy yığılıb. Membran panellərdən istifadə edilib, soyuducusu, qaz və gizli aspiratoru, penal hissədə mikrovolnovka və soba, hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Paltaryan yerləşimi də burada həyata keçirilib, gördüyünüz kimi. İndi isə yataq otağını təqdim edeyim sizə. Yataq otağında da tam olaraq əşya planlaması həyata keçirilmiş vəziyyətdədir. Yataq arxalığı və tumbaların üzəri güzgü panel və qubqa işləmələrlə işlənib, əla dekorasiya edilib və belə bir gömmə qarderob böyük ölçüdə yığılıb, make-upına qədər hər şey quraşdırılmış vəziyyətdədir. Hər iki otaqda AUX markalı kondisionerlər var. Dediyim, yenə burada da TV var. Dediyim böyük ölçülü balkona isə kifayət qədər geniş və texniki balkondur. Kombi sistemi, kollektor sistemi orada yerləşdirilib. Bu otaqdan daxil ola bilirsiniz. Yəni baxış keçirdiyiniz zaman əməkdaşlarımız təqdim edəcək oranda sizə. Burada isə mənzilin bir sanuzeli var demişdim. Məhz burada yerləşdirilib. Tam aksesuar yerləşimi edilib. Əla teksturalı qranitləri var. Divar içi unitaz, künc bir duş kabin. Belə bir dekorativ bir, əla bir moydadır yerləşdirilib. Asılqanlara qədər, suşilkaya qədər hər şey qoyulmuş vəziyyətdədir. Mənzilimiz, bir daha məlumatlarını xatırladım, 28 may metrosunun ikinci çıxışının düz yanında yerləşir. 18 mərtəbəli yeni tikili rezidensin 7-ci mərtəbəsindədir. 51 kvadrat ölçü, sənədi çıxarış və start olaraq təyin edilən qiymət 275.000 manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Mənzil haqqında bizdən bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, reklamlar.